Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Arıçı sahilin Lirik Astara dağlarından yığılan tam təbii şahbalı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Xocavənd rayon polis şöbəsinin əməkdaşlarının rayon ərazisində keçirdiyi tədbirlərlə xeyli sayda silah-sursat aşkar olunub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə tapılan 5 avtomat, 3 qumbaratan, 2 pulemyot, 1 tank əleyhinə idarə olunan raket sistemi, 1 tapanca, 12 əl qumbarası və alışdırıcıları, 2358 müxtəlif çaplı patron və digər döyüş sursatları götürülərək aidiyyatı üzrə təhvil verilib. Nərmanov rayonunda polisin nişanlısını öldürüb, daha sonra intihar etməsi ilə bağlı yeni xəbər yayılıb. Belə ki, qətlə yetirilən Günay Cabbarova Daxili İşlər Nazirliyinin tibb idarəsində çalışırmış. Serjant rütbəsini daşıyan Günay uroloq imiş. Qeyd edək ki, ötən gün 1989-cu il təvəllüdlü polis mayoru, Xəzər rayon polis idarəsinin müstəndiqi Tural Akifoğlu Aslanov Nərmanov rayon ərazisindəki evlərin birində qısqanclıq zəminində nişanlısı Günay Cabbarovanı qətlə yetirib. O, daha sonra intihar edib. Faktla bağlı Nərmanov rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1 qəsdən adam öldürmə və 125 özünü öldürmə həddinə çatdırma maddələri ilə cinayət işi başlanılıb. Zəruri istintaq tədbirləri davam etdirilir. Astarada sərhədçilər 3 nəfəri narkotiklə yaxalayıb. Bu zaman onlar sərhədçilərə silah və avtomobillə müqavimət göstərməyə cəhd ediblər. Bu barədə Dövlət Sərhəd Xidmətinin məlumatında bildirilir. Məlumata görə, aprel ayının 21-i saat 22:00 radələrində Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Lənkəran sərhəd dəstəsinin Astara şəhər ərazisində yerləşən sərhəd zastavasının xidməti sahəsində Xəzər dənizinin sahilində Opel Astra markalı 99RJ503 dövlət nömrə nişanlı avtomobilin əraziyə yaxınlaşması və İçərisindən 2 nəfərin düşərək sahibsiz yarım tikilidən bir ədəd bağlama götürməsi sərhəd naryadının diqqətini cəlb edib. Ərazidən uzaqlaşmağa cəhd göstərən şəxslər sərhəd naryadı tərəfindən yaxalanıb. Onların Bakı şəhər sakinləri 1994-cü il təvəllüdlü Albabayev Ramal İsrail oğlu və Bəxtiyarov Hüseyin Əlixan oğlu olmaları müəyyənləşdirilib. Saxlanılan zaman Albabayevin sərhədçilərə bıçaqla müqavimət göstərməsinə baxmayaraq sərhədçi zabitlər peşəkarlıq nümayiş etdirərək cinayətkarı tərk silah etməyə nail olublar. Nəqliyyat vasitəsinin sərhədçilər üzərinə sürərək hadisə yerindən uzaqlaşmağa cəhd göstərən avtomobilin sürücüsü də həyata keçirilmiş tədbirlər nəticəsində saxlanılıb. Saxlanılmış şəxslərin üzərlərində aşkarlanmış bağlamaya baxış zamanı 3 bükümdən 7 kg 755 qram marihuanaya bənzər narkotik vasitə götürülüb. Fakt üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir. Kürdəmir rayonunda ağır yol qəzası baş verib. Hadisə nəticəsində ölənlər var. Yol nəqliyyat hadisəsi Bakı-Qazax avtomobil yolunun 204-cü kilometrliyində Qarabucaq kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Belə ki, Toyota markalı avtomobil idarə etmədən çıxaraq yol kənarındakı beton lövhəyə çırpılıb. Nəticədə sürücü 1961-ci il təvəllüdlü Qafarov Pərviz Sərvazoğlu və onun həyat yoldaşı 1968-ci il təvəllüdlü Qafarova Afət Cavad qızı həyatını itirib. Faktla bağlı araşdırma aparılır. İndiyədək 973 Ukraynalı uşaq Türkiyəyə təxliyə edilib. Bunu Ukraynanın birinci xanımı Yelena Zelenskaya müsahibəsində deyib. Prezident Rəcəb Tayyip Erdoğan və xanımı Əminə Erdoğanla müharibədən əvvəl başlanan dostluğumuz indi daha da güclənib. Uşaqlarımız üçün təhlükəsiz yer axtaranda Türkiyə ən çox üstünlük verdiyimiz ölkələrdən oldu. Bizə bu mövzuda kömək etməsi üçün Əminə xanıma müraciət etdim. Nəticədə Türkiyənin dəstəyini sözdə yox, əməldə gördük deyə Zelenskaya əlavə edib. İran İnqilab Keşikçiləri Qvardiyasının Sistan, Bəlucistan əyalətindəki bölmələrinin komandanının müavini General Pərviz Absalanın oğlu Mahmud Absalan naməlum şəxslər tərəfindən öldürülüb. Hadisə əyalətin mərkəzi Zahidan şəhərində baş verib. Məlumata görə, hadisə baş verən zaman Mahmud Absalan Zahidandakı nəzarət buraxılış məntəqələrindən birində olub. Bildirilib ki, avtomobillə keçən naməlum şəxslər atəş açaraq onu öldürüblər. Mahmud Absalan İnqilab Keşikçiləri Qvardiyasının generallarından birinin mühafizəçisi
işləyirmiş. Sistan, Bəlucistan əyaləti valisinin mavini Əlirza mərhəməti hücum etməkdə şübhəli bilinən Zahidan şəhərinin girişindəki nəzarət buraxılış məntəqəsində tutulublar. Qeyd edək ki, Sistan, Bəlucistan İran üçün gərginlik mənbələrindəndir. Bu əyalət Əfqanistan və Pakistanla həmsərhəddir. Hər üç ölkənin sərhədində əsasən bəlucular yaşayır. Ukraynanın Mariupol şəhərinin ətrafındakı Vinogradnaya kəndində mindən çox insanın bastırıldığı kütləvi məzarlıq aşkar edilib. Yuniana istinadla xəbər verir ki, bu barədə Mariupol şəhər sovetinin məlumatında deyilir. Bildirilir ki, Planet Pekindən 20 aprel tarixində çəkilmiş şəkillərdə kütləvi dəfn etmə yerləri görülür. Burada mindən çox Mariupolunun bastırıldığı ehtimal olunur. Şəhər soveti bu cür dəfn yerlərinin çox olduğunu qeyd edir. Xarkov vilayətində Ukrayna ordusu düşməni 3 yaşayış məntəqəsindən çıxarmağı bacarıb. Bu barədə Xarkov vilayət hərbi administrasiyasının rəhbəri Oleq Snegubov deyib. Ötən gündən işğalçılara qarşı əks hücum başlayıb. Gün ərzində amansız döyüş gedib. Bizim birliklər düşməni Dergaçayevsk rayonunun Bezruki, Slatino və Prudyanka kəndlərindən vurub çıxarmağı və mövqeylərdə möhkəmlənməyi bacarıblar, deyə o bildirib. Snegubov Rus qüvvələrinin gün ərzində Xarkov vilayətində mülki obyektləri vurduğunu da qeyd edib. Son sutkada Xarkovun yaşayış məntəqələrinə düşmən 56 zərbə endirib. Nəticədə 19 nəfər yaralanıb, 2 nəfər isə həyatını itirib, deyə o vurğulayıb. Türkiyə ordusu Pəncə qıfıl əməliyyatında Akıncı puasından da istifadə edir. Bu barədə Türkiyə Milli Müdafiə Nazirliyi ilk dəfə olaraq Akıncının əməliyyat görüntülərini yayıb. Belə ki, Akıncının terrorçuların olduğu mövqeyi dəqiq zərbə atışı ilə vurduğu aydın şəkildə görünür. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, aprelin 24-də Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub küləyi əsəcək. Havanın temperaturu gecə 10-13, gündüz 15-20 dərəcə, Bakıda gecə 11-13, gündüz 18-20 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunundan 761 mm civə sütununa enəcək. Nisbi rütubət 60-65% olacaq. Azərbaycanın rayonlarında sabah hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq ərazilərdə yağıntılı olacağı ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 9-14, gündüz 24-29 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə, gündüz 12-17 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidilə hələlik.